Amerika Birleşmiş Ştatları Dövlət Departamenti Azərbaycan ilə Ermənistan arasında Moskvada baş tutacaq danışıqlara münasibət açıqlayıb. Departamentin sözcüsü Vedant Patel davamlı sülhün əldə olunması istiqamətində tərəflər arasında birbaşa danışıqların keçirilməsinin zəruriliyini vurğulayıb. Sülhün əlçatan olduğunu deyən diplomat Birleşmiş Ştatların harda keçirilməsindən asılı olmayaraq Azərbaycan və Ermənistan arasında birbaşa danışıqları dəstəklədiyini bəyan edib. Xatırladaq ki, bugün Azərbaycan ilə Ermənistan arasında sülh sazişi layihəsi üzrə danışıqların növbəti raundu keçiriləcək. Görüş Rusiyada baş tutacaq artıq. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Xarici İşlər Nazirliyi rəhbəri Ararat Mirzoyan Moskvadadırlar.